Salam, bugün sizə Təhsil İnstitutunun paylaşdığı ibtidai sinif müəllimləri üçün test nümunələrini təqdim edirik. Orada verilən məlumata görə bu suallar əvvəlki illərdə istifadə olunmuş imtihan suallarına uyğun hazırlanıb. Bilmirəm, həmin suallardır, yoxsa onların əsasında hazırlanıb və ya onlardan fərqlidir. Onu mən dəqiq bilmirəm. İmtihanda iştirak edənlər özləri bu sualları izləyib, suallara baxıb fikir bildirə bilərlər. Sualların paylaşılması, test nümunələrinin paylaşılması və əgər bu paylaşılan suallar imtihan suallarına uyğun olacaqsa, bu müsbət aldı. Yəni, mən demirəm çətin olsun, demirəm asan olsun, bu mənim işim deyil, mən bunu bilmirəm. Amma mənim sadəcə istədiyim bir təlimçi olaraq istədiyim bu olar ki, yəni sınağı, əvvəllər sınaq hazırlayırdılar və sınaqla qəbul imtihanı arasında yerdən göyə qədər fərq yaranırdı. Yəni, özünü sınamaq istəyən bir insan, bir müəllim imtihana girirdi. Deyək ki, yığırdı 58 bal. Fikirləşir ki, mənim artıq bilirəm. Deyək ki, orada da 2 bal, 3 bal o tərəf, bu tərəf olar. Heç nə. Bu ayrı bir məsələ. Və imtihana girirdi, yığırdı 42 bal, 43 bal. Nə oldu? Sınaqda 58 yığanda bu savadlı müəllim idi. Getdi imtihanda 42 bal yığanda oldu savadsız müəllim. Yəni, bu nə mənaya gəlir? Bu məqsəd nədir burada? Bilmirəm bunu. Yaxşı olar ki, sən mənə vaxtında sınaq elə və sınaqda mənə göstər ki, sən 44 ballıq bilirsən. Mən də bilim ki, və bunu da bərabər bir şey. Necə ki, deməli, sınağı hər kəs üçün eyni edirlər. İmtihanda da bəlli suallar hazırlansın və hər kəs üçün eyni. Bu daha qəşəng olar, daha şəffaf olar və artıq deyəcək söz olmaz. Və bu zaman deyərsiniz ki, buyurun, bu meydan, gəlin özünüzü göstərin. Biz bunu belə hazırlayırıq. Belə, yəni bu tamam başqa cür olar. İnşallah ki, bu ildə həm suallar arasında bərabərlik prinsipi gözlənilər, həm də təqdim olunan nümunələrlə ən azından bir 5-10% fərqli olsun, o yana olsun, bu yana olsun, ayrı bir məsələ. Normalda Dövlət İmtihan Mərkəzi model testlər təqdim edir abituriyent jurnalında. Abituriyent jurnalında təqdim olunan testlər çətin testlər olur. Və izahı da çətindir, yəni onu həll etmək də çətin, amma imtihanda ondan asan edir. Əslində, yəni bu daha belə deyək, məqsədə uyğundur ki, sən sınağı çətin elə, imtihanı biraz ondan asan elə və yaxud lap eyni, lap 5%, 10% çətin elə, amma daha tamamilə fərqli yox, bu məncə doğru olmaz. İnşallah, ümid edirik ki, bu il, keçən il olan şovlardan olmaz. Belə. Və başlayaq suallarımızın izahnəsi, çox yormuyum. Çox müsbət ümidlərlə başlamışdım ki, birinci sual biraz keyfimi pozdu. Amma bəlkə də mən bilmirəm, əgər mən bilmirəmsə, siz kömək eləyərsiniz. Sinif otağı ifadəsindəki birinci sözlə bağlı uyğunluğu müəyyən edin. Sinif otağı nədir? İkinci növ təyin sözləşməsi. Aydın məsələdir. Məsələn, sinif otağı təmizdir. Təmizdir. Deməli, necədir? Təmizdir. Nə təmizdir və yaxud hara təmizdir, fərqi yoxdur. Sinif otağı. Bu getdim, müptədamızdır. Konkret isim, yəni məndən birinci sözlə bağlı səhv fikir istəyir. Konkret isimdir, bəli, sinif konkret isimdir, məkandır, konkretdir. Yəlik haldadır, sinif otağı, sinifin otağı, fərqi yoxdur. Yəni qeyri-müəyyən yəlik haldadır, burada da problemi yoxdur. Təkdədir, bəli, təkdədir, cəmi şəkilçisi yoxdur. Xüsusi isimdir mi? Xeyr, sinifə xüsusi isim demək olmaz, mümkün deyil. Deməli, C variantı səhvdir. Yəni, cavab olaraq inanmıram ki, C variantını düşünüblər. Bu çatmır. Yəni, açıq aşağı C görünür. Bu heç. Amma B-yə baxa. Birləşmə daxilində mübtəda vəzifəsində də işlənə bilər. Birləşmə daxilində ikinci növ təyin söz birləşməsinin birinci tərəfi hansısa bir cümləniz ola bilməz, axı. Hansısa bir cümləniz ola bilməz. Və söz birləşməsi olmayan bir şeyə də sən ifadə necə deyə bilərsən ki, bugün məktəbdə, nə bilim, əlini görünüm, bugünlə məktəblər arasında əlaqə yoxdur. Bugün məktəbdə deyə bir ifadə var və yaxud dünən kənddə əlini gördüm, dünən kənddə arasında əlaqə yoxdur. Deyə bilərsən, dünən kənddə ifadəsi haqqına düzgün fikir, belə bir test haradasa görülüb. Demək, bunu elə ikinci növ kimi düşünüb bizə təqdim ediblər. Mən onu işlədərəm, sinifi mən. Yəni, mübtədə olaraq işlədərəm. İstəyirsiniz işlədən, bax. Sinif otağı əhatə edir.
əhatə edir, nə sinif, yəni bütün otağı belə, nə əhatə edir otağı, dedik, düzdür, bu birləşmə olmadı axı. Sinif oldu orada ayrıca, sinif əhatə edir, nə otaq əhatə edir. O söz birləşməsi olmadı axı. İndi buna nə deyək? Birləşmə daxilində mübtədə vəsfidir. İkinci növ, yəni söz birləşməsi. Birləşmə daxilində heç çox daha cümləsi ola bilməz. Ümumiyyətlə, belə bir şey yoxdur. Əgər sən buna bax, yəli yal deyirsənsə və qeyri-müəyyən yəli yaldır. Hə, burada artıq bunun qeyri-müəyyən yəli yal olduğunu qəbul edirsən də. Qeyri-müəyyən yəli hallı söz ayrıca cümləsi ola bilərmi? Ola bilməz, qətiyyən. Ona görə tamamilə, mənim bildiyim Azərbaycan dilində belə şey yoxdur. Yəni, kimsə başqa formasını bilirsə, zəhmət olmasa onu bildirsin, mən də bilmədiyimi öyrənim. B və C variantları hər ikisi yanlışdır. Bu belə. İkinci fikrə baxaq. Çox təəssüf ki, dəqiqə bir qol, bir bu olmasaydı daha gözəl olardı. Tərkibi kök, iki leksik və bir qramatik şəkilçidən ibarət olan mücərrəd mənalı ismi göstərin. Gəlin, hamısını təhlil edək, qeyri-adi çətin sözlər deyil. Qoruma, qoruq, çular. Niyə götürmürük? Deyir, iki leksik, bir qramatik. Yəni, bunu demək istəyir də. Kök, sxem çəkəriz də bir dənə. Bunu demək istəyir. Kök, iki leksik, bir qramatik. Bu sxemə uyğun gələn, amma mücərrəd mənalı isim. Qoruqçular uyğun gəlir, amma konkret getdi. Gəmiricilər. Gəmir, icilər. Bu da sxemə uyğun gəlmədiyi üçün heç baxmırsan. Çarəsizlikdən saxlayıram bunu. Həyətimizdə həyət, imiz, dəkilər. Bu da uyğun gəlmir, çünki verilən sxemin ardıcılığı bu deyil. Eyni zamanda sifətdir. Qonşuluq, qonşuluq. Bu da heç əlaqələnmir. Çarə, çarəsizlikdən. İki leksik, bir qramatik. Eyni zamanda çarəsizlikdən nədir? Mücərrəd mənada. Çarəsizlik. Mücərrəd isimdir. Və sınav. C variantı. Düzdür. Doğru sualdır. Hansı cərgədəki isimlərin hamısına sait ilə başlanan hal və ya mənsubiyyət şəkilçisini artırdıqda ikincisi düşür? Sizə sözlər təqdim edirdik. Yəni, təqdim edirdik deyəndə, yəni bütün kitablarda var. İki qrup sözlər var idi. Bir tərəf insanın bədən üzvləri ilə bağlı ayrırdı. O, nə bilim, burun, alın, qarın və s. Sonra da 2-3 söz var idi. Qayın oğul əyni, qayınımın oğlu nəyini. Və çətinə düşəndə belə fərqləndirirdi idi. Baxırsan, içində birinci qrupdan var, çıxırsan. İkinci qrupdan var, çıxırsan. Məsələn, ağıl, məsələn, oğul, çiyin, deyək ki, oradandır. Çıxdım bunu. Ağız, sonra var, bunu çıxdın, qarışdırdın da deyək ki, sonra boyun bu tərəfdən çıxdın, burun buradan çıxdın, qaldı nə? İzin, zihin, ətirdir ki, bunlara hal da artırsan, mənsubiyyət də artırsan, nəyəcək? Düşəcək saiti. Yəni, mənim zihnim də desən, zihnin, nə bilim, gücü də desən, nə desən? İyisi düşəcək. Amma, deməli, məsələn, dən artırsan düşməyəcək. O heçsə bu saytdan gedir söhbət. Cavab C-dir. Cümlədə buraxılmış durğu işarələrinin düzgün ardıcılıqla verilmiş variantı hansıdır? Biz onu zənginləşdirdik. Bəs sonra nə etmək lazımdır deyə şagird soruşur. Dırnaq açırsan, biz onu zənginləşdirdik. Vergül. Bəs sonra nə etmək lazımdır? Bəsdən sonradan sonra heç nə olmur, bilirsiniz. Nə etmək lazımdır? Sual. Yadınıza qalsın, dırnaq işarəsinin içində, dırnağın çölündə nöqtə ilə vergül olur. Qalan şeylər içərdə olur. Dırnaq bağlandı. D-dən əvvəl tri olur. D-yə şagir sor. Yadınıza qalsın, D-dən əvvəl. Vergül tri olur. Sonra heç nə olmur. Bəzi məqamlarda olur, deyə heç nə soruşur, təzədən vergül tirəyə qoyub və yenidən davam edir də, bəs biz nə edə bilərdik, filan, nəsə belə bir şey deyərdi. Bu, ayrı bir məsələ. Amma burada cümlə bitir, bu da nöqtəsində qoyursun. Hə, niyə bu tirəyini vergülü qoymayacaqsan? Çünki sualla da sual varsa, burada vergülü ehtiyac yoxdur. Həm də burada görsün, deyir də, soruşur. Soruşur da onu imkan verir, eyni zamanda elə nədir? Bəslən
ifadə olunur. Belə rahatlıqla bilirsən ki, sual verir. Cavab nədir? Dırnaqlar, virgül. Baxın, dırnaqlar deməli. Səhləmdir də, buradan tapandan sonra aşağıda uyğunlaşdırmadın. Dırnaqlar, virgül. Dırnaqlar. Dırnaqlar, virgül. Sual, tri, nöqtə. Mən ola bilər uyğunlaşmada səhv eləyirəm, amma yəni düz izahı budur. İzahı budur. Varianta fikir verməyin. Ola bilər uyğunlaşdırmada səhv eləyirəm. Sonra 5. Hansı sözün leksik mənası səhv göstərilib? Simvol hər hansı bir əşyanın, anlayışın, ideyanın şərti əlamətini ifadə edir. İşarədir, diplomat xarici dövlətlər nəyə? Yəni əzbər sualdır. Əlaqə saxlamaq üçün nə bilim? Deməli, əlaqə saxlamaq üçün, müzakirə aparmaq üçün bir dövlət tərəfinə verilmiş şəxsdir, insan, diplomat insandır. Vüsal qovuşmaqdır, belə yəddə saxlayın. İntibah inkişafdır, oyanışdır, dirçəlmədir, intibah mədəniyyəti, eşitmişsiniz yəqin belə bir şey. Simvol rəmzdir, işarədir, belə yəddə saxlayın. Astrolog, log, log insan, astrolog insana deyirlər. Topluluq da belə bir sual var. Astrolog, səma cisimlərini öyrənən şəxs, astrologiyadır elm. Cavab D variantı. Yəni, belə qeyri-adi bir şey deyil. Sonra. Burada hələ yox. Hələ yox. Ellərə təsəlli verən bu kəlam nizaminin kəlamıdır. Cümləsində hansı cümlə üzvləri söz birləşməsinin ifadə olunub? Deməli, ellərə təsəlli verən bu kəlam nizaminin kəlamıdır. Nizaminin kəlamıdır. Xəbər. Nə? Kəlam. Hansı kəlam? Bu kəlam. Hansı bu kəlam? Ellərə təsəlli verən. Deməli, təyinimizin ifadə vasitəsi feil sifət tərkibidir. Yəni, feili birləşmədir. Söz birləşməsidir. Nizaminin kəlamıdır. Üçüncü növ təyini söz birləşməsidir. Yəni, bu isim birləşmədir. Və səlam, təyinlə nə oldu? Xəbər oldu. A variant. İndi qəşəng sualımız var. Orxan, gör, tam görünür lövhə. Mən biraz çıxacam qıraq, ona görə deyirəm. Hə. Görünür. Görünür. Biraz çıxacam. Sən ekranı oyan, belə eləyə bilərsən. Mətnə uyğun olmayan... Gəlin, baxa. Hara getdi bu? Aşağıdan qələmi. Küstü getdi ki bu. Neyse. Mətnə uyğun olmayan fikri müəyyənləşdirir. Mətnlərdə inanın keçsin yoxdur. Yəni, sadə bir şeydir. Sadəcə diqqətlə mətni oxumaq lazımdır. Oxuduğunuz cümləndə dərk eləməz. Başqa çəkindir. Bir dəfə aydın olmaya bilər. Qorxmayın. Suallara baxın. Qaydın bir də oxuyun. Bir də oxuyun. Ən pis halda üçüncü dəfə başa düşəcəksiniz. Ən pis halda. Yəni, o qeyri-adi bir bacarıq filanı tələb eləmirsən. Elə olur ki, rəngli qar da yağır. Qar necə olub, rəngli olub da. Onları dəfələn dünyanın bir çox ölkələrində, bax, fərqli-fərqli ölkələrdə olub belə şey. Müşahidə ediblər. Belə bir hadisə Xabarovskda baş verib. Qəzetlər yazır ki, uzun müddət süb açılmırdı. Saat 11 idi. Hadisi saat 11-də filan bu aralarda baş verir. Lakin evlərdə hələ də işıqlar sönməmişdir. Yəni, hava işıqlanıb, amma hələ də işıqlar sönməyibdir. Yəni, hava işıqlananda işıqlar sönməliydi, amma sönməyib. Yəni, nəsə baş verir. Şəhər üzərində sıx bulutlar sarı çalarla işıqlanırdı. Sıx bulutlar sarı çalarla işıqlanırdı. Qar da bu rəngdə yağırdı. Qar, deməli, rəngli yağırmış da. Bu rəngdə yağırmış. Demək, Qobi səhrasında... Yəni, Qobi səhrası Xabarovskaya yaxındır. Yəni, fərz elə ki, nə bilim, sən yaşayırsan bir şəhərdə, şəhərimizin bir tərəfi də yəni, səhradır. O səhrada bir tufan olur. Sən dənizin qırağında yaşayırsan, dənizə bir tufan baş verir, onda fəsadları gəlir sənin yaşadığın yerə irəq olsun. Qobi səhrasının yanından güclü tufanlar, bax, tufan var orada. Küllü miqdara toz və liosu yuxarı qaldırmışdı. Sonra açır, lios nə deməkdir? Lios, açıq sarı rəngli, yumşaq toz şəkilli torpaqdır. Küləklər tozu 100 kilometrlərlə apararaq,
100 kilometrelerini apararak. Xarabovski, Xarabovski, xaraba koydum şehir. Xabarovski semasını zülmətə qərq etmişdi. Bu da həmin vaxt yağan qarın rəngini sarı qonur rəngə boyayıb. Gəlin indi baxaq, görək suallarda nə deyir. Deyir ki, Gobi səhrasında baş vermiş hadisə ilə Xabarovski də ki, hadisənin əlaqəsi var. Deyir ki, küləklər tozu 100 kilometrlərlə apararaq Xabarovski səmasını zülmətə qərq edir. Yəni, səhrada nə baş vermişdi? Gobi səhrasında tufan yaranmışdı. O da toz və lyoz yuxarı qalxıb, külək də həmin şeyi aparıb şəhərə. Sonra, deməli əlaqəsi var, doğru fikirdir. Bizə nə deyir? Yanlışı deyir yəqin ki. Hadisə təxminən saat 11-də bunu saxlayıram. Eyni anda iki təbiət hadisəsi baş vermişdi. İki təbiət hadisəsidir. Biri qar yağırdı. Ana, qar. Bir də nə idi? Tufan. İki təbiət hadisəsi baş verib. İndi biri deyəcək ki, külək də vardı filan yazıb da. Hə. Rəngli qarın yağması hadisəsi yalnız Xabarovskidə baş vermir. Yalnız Xabarovskidə baş vermir. Görək, bax. Elə olur ki, rəngli qar da yağır. Onlar dəfələr dünyanın bir çox ölkələrində müşahidə olunub. Deməli, yalnız orada baş vermir. Yağan qarın rəngi sarı qonur idi. Elə burada yazıb, sarı qonur rəngə boyanıb. Bunu daha deyir burada, mən nə izah edeyim ki. Belə, sonra yazıb, hadisə təxminən saat 23:00-da baş vermişdi. Burada deyir ki, uzun mütəssüb açılmırdı. Saat 11-di, lakin evlərdə hələ də işıqlar sönməmiş. Səhərin üzərindəki sıx buludlar sarı çalarlarla işıqlanırdı. Qar da bu rəngdə yağırdı. Yəni, bizə nədən danışır? Rəngli qar yağır. Bu qar da nə zaman yağır? Yəni, mənə təqdim elədiyi hadisə saat 11-di, amma hələ hava işıqlanmayıb, sarı rəngdə qar yağır. Yəni, bilmirəm, bu indi saat 10-dan başlayıb, 9-dan başlayıb, hər neçədə, amma səhər açılıb. 23:00 nədir? Gecədir. Deməli, hadisə 23:00-da baş verməyib. Belə, yəni, məncə bu sualı yəni, niyə səhv yazasınız ki? Yəni, sual oxusan üzündən, səhv yazmayacaqsan bunu. 8. Deyir ki, fərqləndirilmiş sözlərin hansını mətn daxilində qarşılığı ilə əvəz etmək olmaz. İç dəfə, nəysə, bunu qoydum qırağa, məsələn, deməli, qızdırıcı cihazın çaydan alt hissəsində yerləşdirmişlər. Su ilə qızdırıcının arasında əlavə metal təbəqəni əvəz edirsə, məsələn, burada qatına çox gec qaynayırdı. Çox gec olduqca sonra başqa nə var? Cihaz çaydan alət içərisində, içində müqayisə edə bilər, əvəz edə bilərsə, ilk dəfə lap belə də tutmaq olar. Məsələn, bax, cihaz, alət, içəri, iç. Çox olduqca təbəqə qat bir-birinin rahatlığını əvəz eləyə bilən sözlərdir. Amma ilkinin əvvəl, iki sifətdə əvvəl zərfdir. Necə əvəz eləsin? Düzdür, səndən nitq səsin soruşmur. Amma gəl yerinə qoya, baxa. Əvvəl dəfə elektrik qızdırıcı, yəni, olmur da. Amma sən da gətirib ilk dəfəni çıxardıb. Əvvələ bura qoysun, əvvəl elektrik qızdırıcı cihazını çaydan alt. Sən bura niyə qoysun? Sən üçün yazıb da, yazıb bura fərqləndirmiş, burada da fərqləndirib. Sən bura qoy da, bura qoy, oxu. İlki sil, bura qoy. Belə. Sonra, mətnə əsasən hansı hökum doğrudur? Şumerlər yorulmaz səyyah və ixtiraçı olublar. Dünyada ilk gəmilərin də məhz Şumer ixtiraçıları tərəfindən düzəldildiyi göstərilir. Bax, nədən danışılır bizə? Şumerlər nə ilə məşğul, deməli, Şumerlərin səyyah və ixtiraçı olduqları haqqında bizə məlumat verilir. Onların işinə bir dünyada ilk gəmiləri düzəldirmiş. İlk gəmilər məhz Şumerlərə məxsus olduğunu bizə deyir. Açaq bunları. Akkad lüğətlərinin birində 105-dən artıq Şumer sözü vardı ki, Akkad lüğətlərində, deməli, Akkad lüğətlərində nə var? 105-dən artıq Şumer sözü vardır ki, həmin sözlər müxtəlif tipli gəmlərin adlarıdır. Deməli, lüğətdə nə var? 105-dən artıq Şumer sözü vardır ki, həmin sözlər müxtəlif, yəni Şumerlərə məxsus söz var ki, həmin söz müxtəlif tipli gəmlərin adıdır. Yəni, bu artıq ispat edir ki, onların ilk gəmlər, yəni onlara məxsusdur və yaxud böyük bir gəmiçilik, deməli, mədəniyyətləri varmış. Sonra adlar, Lagos şəhərində aşkarlanmış yazılardan birində gəmlərin təmir olma imkanlarından danışılır.
Bu sadəcə bir yazıdır. Yəni Laqaş şəhərində aşkarlanmış yazılardan birində cəmlərinin təmir olunma imkanlarından danışılır. Yəni filan yerdə də bir məlumat varmış. Amma bu nəyisə isbat etmir. Təxmini eramızdan əvvəl 2700-cü ildə Misirdə bu taxtadan avarı gəmilər düzəldildiyi, Misirdə də eyni şey oldu. Taxtadan avarı gəmilər düzəldildiyi məlumdur. Yəni orada da elə idi, burada da belə idi. Burada da elə idi. Misirlilər bu gəmilərlə Nil çayı vasitəsilə Aralıq dənizinə, oradan da başqa dənizlərə çıxa bilirdilər. Gəlin görək, deməli hansı fikir doğrudur? Nil çayının Aralıq dənizinə çıxışı var. Bəli, deyir ki, gəmilər düzəldirlər və Misirlər bu gəmilərlə Nil çayı vasitəsilə, yəni çay vasitəsilə gedir çıxır dənizə. Demək bu çayın yəni gəmi ilə hara gedir? Çayla, gəmi ilə çayla hərəkət edir. Yəni, oradan o çayın çay deyə yəqin dənizə tökülür də, Aralıq dənizindən tökülür Nil çayı. Və o çayın dənizə çıxışı, yəni çay harda gedib dayanır, gedib bir yerdə dayanmır, gedib dənizə tökülür də. Deməli, o çayın dənizə çıxışı var ki, onlar da dənizə o cür çıxırlarmış. Bilirsiniz ki, indi xəritəyə baxsaq görərsiniz ki, Misirə ən yaxın olan dəniz elə Aralıq dənizidir. Yəni, biraz Ərəbistan dənizlə uzaqdadır. Ən yaxın elə olan dəniz Aralıq dənizidir. Yəni, ona da Nil çayı vasitəsini deyib çatırlar. Nil çayının Aralıq dənizinə çıxışı var. Fikir doğrudur, mənə doğrusu cavab aldım. Misirlərin düzəltdiyi gəmi, Şumerlərin düzəltdiyi gəmidən onunla fərqlənirdi ki, onlar taxtada navarı gəmilər düzəldir. Burada deyir ki, Misirdə də taxtada navarı gəmilər düzəldirdilər. Demək, fərqlənmir. Misir müxtəlif dənizlərlə əhatələnmişdi. Müxtəlif dənizlərlə əhatələnsəydi, çayla niyə dənizə gedir? Gəlir, birbaşa dənizdə əmin gəmisini istifadə edərdi də. Deməli, müxtəlif dənizlərlə əhatə olunmur. Və yaxud əhatə olunubsa belə, indi qədim Misirdən söhbət gedir də, yəni, tarixçi olasan ki, Misirin ərazisini biləsən. Mən bildiyim qədər yenə də dənizlər əhatə olunmuş olmur. Çünki bir dənə Aralıq dənizinə çıxışı olur. Bilmirəm, Ərəbistan dənizinə çıxışı olub mu qədim Misirin yox. Məncə olmayıb, yəni o qədər böyük ərazisi inanmıram ola. Belə, yenə də lap olsa belə, mətin mənə o fikri vermir. Yəni, mətinə görə səhvdir. Deməli, bu da getdi. Şumerlərin ilk gəmini ixtira etməsini sübut edən əsas mənbə Laqaş şəhərində tapılmış yazdı. Laqaş şəhərində tapılmış yazda sadəcə gəmilərin təmir olunma imkanlarından danışılıb. Bu. Əsas verməksən deyəsən ki, ilk gəminin ixtira etməsini sübut edən mənbədir. Yəni, elə ona qalsa, Akkadda tapılmış, deməli, lüğətində verilmiş 105-dən artıq Şumer sözü ilə bu daha çox göstərir ki, yəni 105-dən artıq məlumat qala-qala bir dənə təmir olunma haqqında olan məlumatı əsas götürmək olmaz. Akkad lüğətində Şumerlərin gəmiləri istehsal etmə prosesi haqqında məlumat verilib. Xeyr, orada dedi ki, fərqli adlar verilib. Belə. Sonra 10-cu sual. 10-cu sual deyir ki, hansı cümlədə lıq şəkilçisi ilə düzələn söz isim deyil. Baxa. Bacılığım cil lıq şəkilçisi vasitəsilə düzələn söz isim deyil. İsim deyil, amma bu söz bacı sözün kökü lıq leksik, qrammatik cil belə də. Yəni, bu söz lıq şəkilçisi ilə düzələn söz deyil axı. Yəni, bu lıq şəkilçisi bacım cil sözünün içərisindədir. Yəni, bunu ona görə də yəni, xətalı bir variantda bunu vermək doğru deyil. Yəni, yaxşı tərtibçi onu da səhv çıxarda bilər. Ki, bacılığım cilə gedirdim, lıq şəkilçisi ilə düzələn söz isim deyil. Bu lıqla düzəlmir, baxın. Lıqla düzələn isim var burada. Lıqla düzələn isim yoxdur bu cümlədə. A variantı, lıqla düzələn isim yoxdur. Yəni, amma sualı oxuyanda bilmək olur ki, demək istəyir ki, yəni onu demirəm. Yəni, sadəcə bir dənə imkanı deyək ki, yox da bunu demirəm, yəni elə demirəm, yəni elə deyil. Səhvini etiraf etməsi onun böyüklüyü idi. Yəni, olar. Böyüklüyü idi, böyüklük isimdir. Yaxşılıq isimdir. Nə bilim, yamanlıq isimdir. Kəndlilər, bu heç, bizə lıq lazımdır. İlli plan, İlli plan, hansı plan? İlli plan, burada heç sifətdir, D variantı. Xalqımızın nümayiş etdirdiyi birlik, bu da
isimdir. Belə. 11-ci sual. Hansı fikir səhvdir? Tamamlıq ismin adlıq və yiyəlik halından başqa digər halların əşya anlayışına bağlı suallarına cavab verir. Tamamlıq ismin adlıq və yiyəlik halından başqa digər hallarının əşya anlayışına bağlı. Yaxşı, deyək, tamam, ismin adlıq və yiyəlik halından başqa digər hallarının suallarını götürür. Götürür olar. Düzdür. Zərfli cümlədə əsasən feyli xəbəri izah edir. Doğrudur. Yəni, zərfli bütün məna növləri əsasən feyli xəbəri izah edir. Təyin cümlədə adlarla ifadə olunmuş cümlə üzvünə aid olur. Yəni, nə bilim, tamamlığa, ismi xəbərə, mübtədə və s. Zərfli cümlədə bəzən hansı, zərfli də hansı sual yoxdur. Konkret olaraq, belə bir sual yoxdur. Cavab deyildi. Xitab cümlədə heç vaxt cümlə üzv olmur. Doğru fikirdir. 12. Hansı cümlədə amonim şəkilci vasitəsi ilə düzələn isim və sifət işlənib? Yəni, eyni şəkilci ilə həm isim düzəlib, həm sifət düzəlib. Köhnə döşəkçə üstündə oturub qazançadakı, burada qazançadakı deməli, sifətdir, döşəkçə isimdir. Çə şəkilci ilə, ça, üstü ki, ismində tərkibində var, sifətində tərkibində, amma burada sifətin tərkibindədir. Burada sifəti yaradan budur. Yəni, eyni şey görür. Burada da qazansa da, burada da qazan döşəkçədir. Yəni, Dakıdan qabaq isim idi. Mahirə söhbətcil, qohumcul xanımdır. Söhbətcil, qohumcul ikisində də sifətdir. Natiq Həsənli, li isim düzətdir. Tərbiyəli və ağıllı şagirddir. Lı və li burada nədir? Burada isim yaratdı, burada isə sifət yaratdı. C var, yəni cavab. Xörək həm dadlı, həm də yağlı ikisində də sifət yaratdı. Qazıntı zamanı dağıntılar. Qazıntı isimdir. Dağıntı isə sadə sözdür. Ona görə yoxdur. Normal. Yaxşıdır. Cavab C variantı. 13. Belə sözü hansı cümlədə əvəzi kimi işləməyib? Baxa. Belə sözünə harada sual verə bilməsin, əvəzi kimi işləməyib. Də bitdi, getdi. Şimdi çarəsi necədir belədir? Belə hallarda, hansı hallarda? Deməli, siz bunu sintaktik vahid olaraq yanaşmayın. Yəni, sadəcə, deməli, əvəzliyi ədatdan fərqləndirmək üçün rüsul olaraq tətbiq. Yəni, sintaktik dəhəlləmirəm bunu. Sadəcə, görsən, beləyə sual verirəm. Necə hallar? Sual verirəm də. Nitq hissəsi olaraq sual verirəm. Hadi, cümlə təhlil eləmirəm. Belə həll etsən, necə həll etsən? Kitablar rəfə arıcılığından bu cür düzün, belə düzün, necə düzün? Artıq valideynləri ilə belə, valideynləri belə, onu az görürdü. Burada valideynlər necə onu az görürdü deyə bilməzsən. Burada belə nədir? Ədatdır. Y variantı. İsmaildə yaşayanlar qonaqpərvərliyi və mehribanlığı ilə seçilirlər. Cümləsindəki sözlərlə bağlı səhvi müəyyən edir. İsmaildə yerli yalda işləmiş xüsusi isimdir. Yəni, olar. İsmaildə xüsusi isimdir və yerli yaldadır. Düzdür. Yaşayanlar indiki zaman məzmunlu yaşamaq, yaşayanlar. Yox, qramatik demək istəyirəm. İndiki zaman, anən indiki zaman məzmunudur. Düzəltmədi. Bir leksiki var. Feli sifətdir, bəli. Bir düzdür. Qonaqpərvəri iki sözün birləşməsindən qonaq sözün kökü pərvər leksik, leksik, düzəltmə sözdür. Cavab C-dir. Mehribanlığı mənsubiyyət şəkilçisi ilə işlənmiş düzəltmə isimdir. Mehribanlıq, bəli, sifətdən düzəlmiş isimdir. Mehribanlığı ilə, bəli, mənsubiyyətlə işlənib. Seçilirlər indiki zamanda, seçilirlər. İşləmiş düzəltmə feildir. Bəli, seçilmək, düzəltmə feildir. İndiki zamanda işlənib, irinə işlənib. Üstəlam, cavab. Bu, qonaqpərvər. Axşam onlar kənddən qayıdacaqlar. Cümləsindəki xəbər vəzifəsində işlənən sözün marifəri təhlilinə bağlı yanlış fikri müəyyən edin. Bunu istəyir. Xəbər vəzifəsində işlənən sözün marifəri təhlili. Qəti gələcəkdir. Acaqlar. Üçüncü şəxsin cəmindədir. Onları qayıdacaqlar. İnkardadır. Ma deyil də. Qayıtmayacaqlar. Qayıdacaqlar. Təsdiqdən o görə cavab C-dir. Sadə feildir. Doğrudur. Kökü ilə başlanğıc forması indi. Kökü də qayıtdı. Başlanğıc forması da qayıtdı. 16.
Tərkibində iki qrammatik şəkilçinin işləndiyi sözlər hansılardır? İstə, mı, mırları həmişə ayıracaqsınız da. Mırdır, mazdır, bunları ayıracaqsınız. Qrammatik olanda. Üçdür. Fəhlələrdən, fəhlələrdən iki yazırdı, yaz. Dıq, dıqlar həmişə üçdür. Getdi, görmə, gör. Düşünmüşük, düşün. Müş, üç. İki. Elələr, iki. Sarayında, saray. Sənin sarayın olsun da, Laponun sarayı olsun, necə olsa da, yəni ki, C-li cavab. Çoxdandır, çoxdan leksikdir, həyətəkçilər, dəkilər, oxumadan, deyil, oğul, oğlunuz, deməli, yox, onu, elə oğlu, oğlunuz bütöv, göndərir, göndərir, boş dursa, boş, dursa, mənim oğlum, sənin oğlum, bizim oğlumuz üçün, oğlunuz da üçün, onuz. Bütöv. Sonra, bitti. Burada da bir dənədir. Cavabı dedi, gedək 17-yə. Hansı sıradakı söz birləşmələrinin birinci tərəfi təyin rolunda işlənə bilməz? Söz birləşmələrinin birinci tərəfinin təyin rolunda işlənə bilməz. Ümumiyyətlə, söz birləşməsinin birinci tərəfinin işlənə bilməməsi əsasən aiddir ikinci növə. İkinci növə aiddir. Hətta bu feili birləşmələrdə də baş verə bilir. Məsələn, bunu deyən mənim. Bunu necə feili, deməli, təyin rolunda işlənə bilər. Mümkün deyil. Bu qoca, heçsən, bu qoca odur, bu meydan təyin etmişdənin rahatlığını. Aylı gecə arzumdur. Nə gecə, hansı aylı, sərin küləyə başladı, başladı, nə küləyə, sərin, təyin. Müdrik rəhbərimiz, əkilmiş tarla, hər ikisində müdrik və əkilmişi təyin götürəcəksin. İnsan duyğularında və dil tarixçisi. İnsan duyğuları ikinci növdür, dil tarixçisi ikinci növdür. Heç bir halda insan və dili ayıra bilməri. Demək, buradan belə çıxır ki, orada olan o xüsusi isim məsələsi o səhv düşüb. Onu ümumi isim kimi yazmaq istəyirlər. B onda daha qəşəng və səliqəli, abırlı bir suallardır. İçməli sular, bu da birinci növdür, baxılacaq yerir. İkisi də rahatlıqla dəyin kimi işlənə bilir. Baxırıq 18-ə. Deyir ki, hansı variantda yalnız sintaktik üsulla əmələ gələn azaltma dərəcəli sifətlər verilib. Belə vəziyyətdə edirsən, sözlə yarananları götürürsən, yəni şəkilçi ilə yarananları çıxırsan. Məsələn, burada ımtıldı, nə bilim, burada ımtıldı, sonra burada soldu. Bunları çıxırsan, D-ni niyə götürmüşsən? D-də çünki çoxaltma dərəcəsidir. Cavab A-dır, açıq, yaşıl və kəm sözləri, yəni kəm, yaşı, kəm, təhər və açıq vasitəsinin nə yaranıb? Azaltma dərəcəsində olan sifətlər yaranıb. Əlbəttə, xarı bülbülün vətəni Qarabağdır cümləsində hansı cümlə üzvləri işlənib? Deməli, Qarabağdır, hara, xarı bülbülün vətəni. Dədəvə xəbər. Əlbəttə, ara söz olduğu üçün onu çıxırsan. Cavab nə oldu? Dədəvə xəbər D variantı. Hansı nümunələrdən birində zərf işləməyib, yenə yada düşər, burada yenə var. Söz açma mənə çox çalışmaq, az yemək, miqdar zərfi, el bilirsəm, nə də orada yer, yalnız indi zaman. Deməli, nə var burada, daha doğrusu nə yoxdur burada? El bilir ki, sən mənimsən, yurd, yuva, məskən, bunlar isimlərdir. Və sənim cavab C variantı ki, burada zərfimiz yoxdur. Belə müəllimlər, izahımızın sonuna gəlib çatdıq. Gördüyümüz kimi suallar o qədər də çətin deyil. Sintaksiyadan düşən suallar da çətin deyil. Yəni, orta səviyyədə sintaktik təhlil bilsən, yəni cümlə üzvlərindən xəbərin olmalıdır. Tərk cümlə üzvlərindən deyil, eyni zamanda ara sözlərindən də xəbərin olmalıdır, xitabdan da xəbərin olmalıdır. Yəni, çünki sən ara sözü bilməsən, gedib məsələn yuxarıda var da, əlbəttə nə yanlış təhlil edə bilərsən. Ona görə, yəni, mürəkkəb cümləyə qədər ən azından öyrənmək lazımdır. Hətta mürəkkəb cümlənin özünü də öyrənmək lazımdır. Məsələn, durğu işarələri mürəkkəb cümlədən sonradır.
O deməkdir ki, mürəkkəb cümlədən də sual düşə bilər. İndi bu 20 sualın içində mürəkkəb cümlədən sual düşməyibsə, bu düşməyəcək mənasına gəlmir. Yəni, düşərsə nə edərik? Və yaxud da mürəkkəb cümləni bilməsən, sadə cümlənin özü ilə bağlı da suallarda çətinlik çəkə bilərsən. Ən pis halda ən azından bağlayıcıları müəyyənləşdirməkdə belə sənə mürəkkəb cümlə çox lazım olacaq. Yəni, ən azından tabelinlə tabesinin fərqin və sadə cümlədən tabesinin tabelinlə fərqin bilsəniz, bu sizə inşallah ki, yetər. Belə müəllimlər, izahımızın sonuna gəlib çatdıq. Xoşunuza gəldisə, bəyəndisə, fikir bildirməyi və abunə olmağı unutmayın. Hələlik, sağ olun.